Qəbələdə intihar hadisəsi qeydə alınıb. Hadisə 4 may 2022-ci il tarixində sutkanın səhər saatlarında Niz qəsəbəsinin aşağı Abdallı məhəlləsində baş verib. Belə ki, həmin ünvanda yaşayan 1965-ci il təvəllüdlü qəsəbə sakini Hacıyev Nəbi Ziyadoğlu həyətyanı sahəsindəki fındıq bağında özünü ağaçdan asaraq intihar edib. İntiharın hansı səbəbdən baş verməsi hələ ki məlum deyil. Təhqiqat aparılır.